Videomuzu beğenseniz, beğen düğmesini basmağı ve kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmak için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şerhlerinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı. Avropadan Qubadakı Soyqırım Müzeyinə virtual səyahət təşkil olunub. Səyahət Azərbaycan, Fin və İngiliz dilində başlayıb. Səyahətin detalları ilə sizi yeniliyimizə tanış edəcəyik. Skandinaviya Azərbaycanlıları Şurasının Finlandiya üzrə əlaqələndiricisi Azərtürk Gənclər Birliği Azərbaycan müzeylərinə virtual səyahət layihəsinə start verib. İlk olaraq Quba şəhərində Soyqırım Memorial Kompleksi ilə birgə 1918-ci il Azərbaycanlıların Soyqırımı adı ilə Qubadakı Memorial Müzeyə onlayn səyahət təşkil olunub və eləcə də seminar keçirilib. Səyahət Azərbaycan, Fin və İngilis dilində başlayıb. Sizə deyim ki, dünənki gündə hava da yağışlı, yağmurludur. Buna baxmayaraq biz çöldən də görüntülər etdik. İnsanlar necə maraqla baxdılar, necə suallar verdilər. Çox, yəni, fikirləşirəm ki, əhəmiyyətli oldu. Çünki birbaşa o insanların hər biri, yəqin ki, ailəsində, ətrafında təbliğat işini aparacaqlar. Eyni zamanda deyim ki, sizə elə orada da bizə təkliflər gəldi. Növbəti seminarların keçirilməsi üçün. Və bu layihə çox uğurlu bir layihədir. Layihədə əlaqələndirici xanım Skandinaviya ölkələri üzrə bu Azərbaycan həqiqətlərinin tanıdılmasında o ilk məqsəd kimi bildirdi ki, təbii ki, soyqırımdan başlamaq lazımdır. Çünki tarixi həqiqətləri göstərmək lazımdır. Təbiidir ki, soyqırımlar 20-ci əsr ərzində Azərbaycan xalqının başına gətirən etnik təmizləmə, deportasiyalar və soyqırımlar bunlar 250 mindən yuxarı insan bunların qurbanı olublar. Eyni zamanda Cənubi Azərbaycanda 200 mindən çox insan 18-ci ildə Urmiya və onun ətrafında. Siz bilirsiniz, biz yazılar paylaşırıq. İzdirdə, Vanda, Bitlisdə, oradakı dəhşətləri. Yəni, bir fikri demək istəyirəm ki, Quba Soyqırım Memorial Kompleksi Respublika əhəmiyyətli bir məhzədir və bu məhzə təkcə Qubadakı soyqırımı araşdırmır. Bizim muzeyimizdə hər bir bölmə var və o bölmələrdə Cəbrail qəzası, Cavad qəzası, Bakı quberniyası, bütün bu ərazilərimizdə, Zəngəzurda, İravanda baş vermiş soyqırımlar, deportasiyalar barədə məlumatlar var. Məqsəd erməni vandalizminin üç üzünü göstərmək və soyqırım hadisələrini tarixi faktlarla təbliğ etməkdir. Biz orada nə faktları danışırıq, son araşdırmaları danışırıq. Məsəl üçün, 2012-ci ildə Michel Marc var, fransız sosioloq, həm də tarixçidir, professordur, kitab yazıb erməni yalanları ilə bağlı. Rus, Moskvada beləcə olunur. Bax, mən oradan elə bir faktı gətirdim, göstərdim, məlumat dedim ki, Mark Michel yazır ki, erməni məsələsi, yəni yalançı olmayan Xulya Böyük Ermənistan məsələsi 1870-lərdən sonra ortaya çıxır. Və bunun təbliğ olunması nəyə əsaslandı? Ona əsaslandı ki, üç qüvvə birləşdi. Bunlar hansı qüvvələr idi? Birinci erməni kilsəsi, katolikoslu, ikinci partiya, Daşnaqsın partiyası, üçüncü diaspora. Bu üç qüvvə birləşdilər və bu yalançı erməni məsələsini dünya arenasında səsləndirə bildilər. Yəni, diasporanın fəaliyyətini kiçiltmək mümkün deyil. Çünki çox böyük yəni, iş düşür onların üzərinə və çox da böyük faydaları var. Yəni, biz bu sahədə müəssisəmiz olaraq hər bir insana, dəfələrlə biz heyət olaraq hər kəsə müraciət edirik ki, tanınması, təbliği üçün, sənədlərin göstərilməsi üçün biz hər zaman hazırıq, çünki bizim üzərimizə düşən iş budur. Seminarda Skandinaviya ölkələrində, o cümlədən Finlandiyada yaşayan azərbaycanlılar və həmin ölkənin vətəndaşları, Böyük Britaniya, Fransa, Almanya, Niderland, Amerika, Yunanistan, Azərbaycan və İsveçdən onlayn qoşulanlar olub. Seminarda Soyqırım Memorial Kompleksinin direktoru, tarix üzrə fəlsəfə doktoru Rəxşəndə Bayramova və kompleksin ingilis dili mütəxəssisi Aygün Ağamirzəyeva iştirakçılara təqdimat ediblər. Layihə digər qoruq və muzeylərin tanıdılması ilə davam edəcək. Aygün Çağlayan, Yenilik Gündəliyi. Bilgi paylaşımı üçün. Videomuzu beğəndisə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın.
paylaşımlarımızı ilk izleyen olmaq için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şerhlerinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı.